Bismillahirrahmanirrahim. Ve salatu ve selamu ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve sellem teslimen kethiran ila yevmiddin emme ba'd. İlk önce her birinizi Allah'ın salamı ve selamı ile iram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Allah Azze ve Celle'ye iman getirenler her zaman eziyet görürler. Kimler ki Allah'a ve onun Resuluna iman getirirse onlar imtihan olunurlar. Ve en büyük imtihan olunan Muhammed sallallahu aleyhi ve sellem'dir. Sonra ise onun sahabeleridir. Peygamber sallallahu aleyhi ve selleme her biriniz bilirsiniz ne kadar eziyetler veriblər. Peygamber sallallahu aleyhi ve sellemin dişlerini sındırıblar. Peygamber sallallahu aleyhi ve sellemin üzün yaralayıblar. Peygamber sallallahu aleyhi ve sellemin ayağının altına tikanlar düzüblər. Namaz kıldığı yerde Allah Resulü sallallahu aleyhi ve sellemi boğublar. Ve namaz kıldığı yerde başına dəvə peynini tökübler. Tayfə getdikdə onu daşqalaq ediblər. Yani çox-çox əziyyətlər veriblər. Qızların boşayıblar. Muhammed sallallahu aleyhi ve sellemi yurdundan çıxardıblar. Peygamber sallallahu aleyhi ve sellemi qohumları hamısı tərk edib. Yalnız tək Allaha iman gətirdiyi üçün. Ona heç bir şeyi şərik qoşmadığı üçün. Həmçinin onun böyük sahabələrindən Xabbab radiyallahu anhadır. Çox əziyyətlər verirdi. Həddindən çox əziyyətlər verirdi. Xabbab uşaq olarkən Ummu Ənmar adlı bir qadın onu qul bazarından alır. Uşaq olarkən. Və onu Məkkədə dəmirçi yanına qoyur. Qızıl qılınc düzəldən bir şəxsin yanına qoyur ki, qılınc düzəltməyi öyrənsin, hətta ondan istifadə etsin. Xabbab radiyallahu anhu uşaq vaxtından zəki olur, çox ağıllı olur. O qılınc düzəltməyə başlayır. Və müəyyən yaşdan sonra, hətta buğa çatandan sonra Məkkə müşriklərinin zülmətlərdə olduğunu görür. Görür ki, belə ibadət olmaz. Aləmlər Rəbbinə belə ibadət etməzdir. Yəni, onların zalətdə olduğunu düşünür və zülmətdən nura çıxmaq istəyir. Daim o vaxtda Xabbab fikirləşir və günlərin bir günü eşidir ki, Məkkədə Haşim övladlarından biri peyğəmbərlik iddiasındadır. Yəni, Məhəmməd sallallahu aleyhi və səlləm peyğəmbərlik iddiasındadır. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gedir, İslam haqqında ondan məlumat alır. Uşaq ikən də həddi buluğa çatmış, yəni 15-16 yaşlar arası İslam'a qəbul edir. İslam'a qəbul edir. Ummu Ənmar bunu eşidir. Məkkə müşriklərdə təsirlənir ki, necə ola bilər ki, Ummu Ənmarın qulu, köləsi, Məkkə müşriklərinin, o zadəcanların, böyüklərin, ilahların təhqir edir. Tək ilaha iman gətirir. Onlar çox hiddətlənirlər. Ummu Ənmar və qardaşı gedirlər Xabbabın yanına. Ona deyirlər ki, Muhammedin sallallahu aleyhi ve sellemin dinindən dön. O da deyir ki, mən Muhammed sallallahu aleyhi ve sellemin dinindən dönən deyiləm. Və beləcə onu döyürlər. Çox-çox döyürlər. Şiddətli əziyyətlər verirlər. Hətta emalatxanada olan dəmirlər onun başına vururlar. Əziyyət qalmır edirlər. Hətta sonradan dəmiri qızdırıb Xabbabın başına qoyurlar. Dəmiri o qədər qızdırırlar ki, Xabbab radiyallahu anhının başına qoyulur. Və Xabbabın heç kimi yox idi orada. Tək idi, kölə idi, nəcidən gəlmişdi. Heç kimi yox idi. Hətta o qədər Xabbaba əziyyət verirlər ki, gedir Rasulullah sallallahu aleyhi ve sellem şikayət edir ki, ya Rasulallah, başımda çox ağrılar var. Şiddətli ağrılar var, mənə çox əziyyət verirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem bəddu edir. Bəddu edir Ummu Ənmarı. Üstündən bir müddət keçdikdən sonra Ummu Ənmar başlayır böyük baş ağrısına tutulmağa. Şiddətli baş ağrısına tutulmağa. Və deyir hətta it kimi zincirləməyə başlayır. Yəni it kimi səs çıxartmağa başlayır. Və Məkkənin irəlidə gedənləri, o vaxtın həkimləri deyirlər ki, bunun başını dağlamaq lazımdır. Ummu Ənmarın. Çünki əl-cəza min cinsil əməl. Cəza əməlin növündəndir. Kimə hansı
xətalar etmisənsə, kimi hansı əziyyətlər etmisənsə, o mütləq sənə qarşıya çıxacaqdır. Allah Azza və Cəllənin qullarına əziyyət vermək asan deyil. Allah Azza və Cəllə hər şeyi görür, hər şeyi bilir. Və Ümmü Əmmanın başına qılıncı qızdırırlar, dəmir qızdırırlar, başına qoyurlar. Ondan sonra bir müddətdən sonra ağrılar gelir. Amma Məkkə müşrikləri yenə Xəbbabdan əl çəkmirlər. O qədər əziyyət verirlər Xəbbabı, o qədər əziyyət verirlər. Gəlir görür ki, Xəbbab Peyğəmbər sallallahu aleyhi və səlləm Kəbəyə söykənib. Ya Rasulallah, bizim üçün Allahdan yardım istəməyəcək məsələmi? Bizim üçün Allaha dua etməyəcəksənmi? Allah bu bəlanı, bu şiddəti, bu hüznü bizdən qaldırsın. Allah Rasulallahu aleyhi və səlləm üzü qızarır, sifəti qızarır. Deyir ki, ey Xəbbab, sizdən əvvəlkiləri dininə görə yeri qazardılar və yerə bastırardılar. Başlarına müşar qoyardılar, iki bölərdilər. Onlar dinlərindən dönməzdir. Allahdan dönməzdir. Kitabdan dönməzdir. Peyğəmbərlərindən dönməzdir. Nə qədər əziyyətlər çəkiblər bizdən öncəki ümmətlərdir. Hətta bir kəndi, bir patişah yandırıb dinə görə, tövbidə görə, vallahi, uşaqlı böyülü oda atıb, yandırıb, dinlərindən dönməyib. Odur Xəbbab. Nə qədər əziyyətlər çəkdi. 6-cı İslam'a daxil olan şəxsdir Xəbbab. Yəni, İslam'a 6-cı şəxsdir daxil olan Xəbbab radiyallahu anh. Çox kəsib idi. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm Xəbbaba izin verir ki, Mədiniyə hicrət etsin. Və Xəbbab yeganə sahabələrdəndir ki, 4 rəşidi xəlifənin 4-ün dövründə yaşayıb. Yəni, Əbu Bakır, Ömər, Osman, Ali radiyallahu anhum hamısının dövründə yaşayıb. Və bir gün Xəbbab, Ömər ibn Xəttab Xəbbaba vəzifə verir. Deyir ki, bu vəzifəyə sən və Bilal daha layiqsiniz. Çünki ən əziyyət görənlər Bilalla Xəbbab olur. Bilallar da Məkkə müşriklərə əziyyət verirlər. Həmçin Xəbbaba da. Ömər ibn Xəttab bir gün sahabələrlə yığışır. Məkkə dövrünü xatırlayırlar. Deyir ki, ey Xəbbab, Məkkədə nə əziyyətlər çəkmirsən? Hansı əziyyətlər çəkmirsən? Birinci Xəbbab danışmaq istəmir. Və Ömər ibn Xəttab təkid edir. Təkid edir Xəbbab, danış, hansı əziyyətlər görmürsən, nələr görmürsən orada? Xəbbab deyir, o əziyyətdən sonra deyir, köynəyini qaldırır. Köynəyini qaldırır, arxasını çevirir. Arxasında bir dənə dəri görsənmir. Yəni, dəri deyilən şey yoxdur arxasında. Deyir, ey Xəttabın oğlu deyir, Məkkədə bir gün deyir, daşları yandırdılar, kömürləri yandırdılar, məni o kömürlərin üzərinə yıxdılar. Bütöv, məni o yanar deyir, kömürlərin üzərinə yıxdılar. Deyir, hətta deyir, bədənim yanırdı deyir, bədənimi deyir, bədənimdən çıxan yağ, o yanğını bədənimdən çıxan yağ söndürdü. Ömər ibn Xəttab şiddətli şəkildə ağlamağa başladı. Gör Xəbbab radiyallahu anh, Allah üçün nə qədər əziyyətlər verib, nə qədər çətinliklər ona gəlib. Bizə hansı çətinliklər gəlir ki? Biz nələr edirik, əlhəmdir. Rahat həyatımızı yaşayırıq. Elə bilirsiniz ki, Allaha iman gətirmək, onun rəsuluna iman gətirmək asandır. Əlbəttə ki, bizlər də əziyyətlərə duçar olacaq. Bizə də əziyyət verəcəklər insanlar dilləri ilə və yaxud təhqirləri ilə, qeybətləri ilə. Nəmanlıq etməkləri ilə. Əlhəmdülillah ki, yəni o Xəbbab kimilər müşriklərin əlindən əziyyət görürdü. Müşriklərin dilindən əziyyət görürdü. Amma indiki vaxtda müsəlmanlar, müsəlman qardaşlarının əlindən və dilindən əziyyət görürlər. Allah vaxtdır. Yəni, onlar Allahdan qeyrisinə ibadət edənlərin əlindən əziyyət görürdü. Amma bizlər bugün isə müsəlman qardaşlarımızın dilindən əziyyət görürük. Peyğəmbər sallallahu aleyhi və səlləm bunlar haqqında danışıb və deyib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Ya məşərə mən əsləmə bilisəni Ey deyir, dilləri ilə iman gətirənlər Və ləm yəftil iman ilə qalbihi Ey dilləri ilə iman gətirib qəlblərinə iman daxil olmayanlar Lə tuğzil muslimin Müsəlmanlara əziyyət verməyin
Allaha tövhidlə ibadət edən, onun rəsuluna tabi olan, iman gətirənlərə əziyyət vermək, müsəlmanlara əziyyət vermək, qardaşlar, onların qeybətini etməkdir. Müsəlmanlara əziyyət vermək, onların nəmmanlıq etməkdir, onların sözünü gəzdirməkdir. Bundan sözü ona deyirsən, ondan sözü buna deyirsən. İstəyirsən ki, müsəlman qardaşın alçalsın, müsəlman qardaşının övrətini axtarırsan, müsəlman qardaşının sirin axtarırsan, daxilin axtarırsan, onda eyb axtarırsan, hətta onu biabır eləyəsən. Bu sənin nəyinə gərəkdir? Sən bilmirsən ki, əgər müsəlmana əziyyət versən, sən də əziyyət olunacaqsan, sənə də bəla duçar olacaq və çətinliklərə düşəcəksən. Adam da heç müsəlman qardaşına əziyyət verərmi? Adam da heç müsəlman qardaşının qeybətini edərmi? Sən Allaha iman gətirməmsən, Allahın kitabına iman gətirməmsən. Məcəl Allah Azza və Cəllə Quran kəndə buyurmur, وَلَا يَغْتَبْ بَعْضُكُمْ بَعْضًا Bir-birinizin qeybətini etməyin. Bu, aləmlərin Rəbbinin sözüdür. İman gətirənlərə buyurub ki, ey iman gətirənlər, bir-birinizin qeybətini etməyin. Rasulullah sallallahu aleyhi və sələm də buyurub, لَا تَغْتَابُ الْمُسْلِمِينَ Müsəlmanların qeybətini etməyin. İndi bugünkü gündə baxırsan ki, müsəlmanların qeybətini necə edirlər? Necə qeybətlər edirlər? Allah Azza və Cəllə bunu qadağan edib. Sən nə üçün müsəlman qardaşına qeybətini edirsən? Bilmirsən ki, aləmlərin Rəbbi Allah Azza və Cəllə o iman gətirənin, lə iləh illallah kəlməsini söyləyənin qeybətini sənə haram edib. Çünki o, Allah Azza və Cəllənin vahdaniyyətinə şahidliyi gətirir. O, Allahın kitabına inanır. Rasulullah sallallahu aleyhi və səlləmə inanır. Sən belə bir şəxsin qeybətini nə üçün edirsən? Donlara girib adlar qoyub qeybət edirsən. Mənhac adından istifadə edib qeybət edirsən. Bidətçi adı qoyub qeybət edirsən. Özün istədiyin kimi adlar qoyursan, sonra onun qeybətini halallaşdırırsan. Və onu müsəlmanlar içində alçatmaq istəyirsən. Onu müsəlmanlar içində hörmətdən salmaq istəyirsən. Allahdan qorxu, ey müsəlman. Müsəlmanlara əziyyət vermə. Və o nəmmamlıq da etmə. Bəzi müsəlmanların yanında bir söz danışmaq olmur. Bir söz danışırsan, beşin altısını da qoyur onun üzərinə, gedir o birisinə çatdırır. O da o birisinə çatdırır. Lə havlə və lə quvvət illə billə. Məgər sən eşitməmsən mi? Peyğəmbər sallallahu aleyhi və sələm buyurub, Lə yədxulul cənnətə nəmməm. Cənnətə nəmməm daxil olmaz. Yəni, o söz gəzdirən daxil olmaz. Eşitməmsən bu hədisi. Və bilmirsən ki, nəmməm qəbr əzabında əziyyət çəkəcək. Nəmməmlığına görə, müsəlmanın sözün başqasına çatdırıldığına görə, qəbirdə əzab çəkiləcək, əzab veriləcək sənə. Müsəlmanın nəmanlığını etmə. Allah Azza və Cəllə qadağan eləyib. Olmaz müsəlmana əziyyət vermək. Sən müsəlmansan, sən Ümmü Ənmar kimi deyilsən, Məkkə müşrikləri kimi deyilsən, sən tövhid əhlisən. Nə üçün müsəlmanların qeybətini edirsən? Və müsəlmanların cəssulluğunu edirsən? Cəssulluq edirsən. Hiləgərlik edirsən. Məgər bilmirsən ki, Allah Azza və Cəllə Quran-ı Kərimdə haram edib cəssulluğu. Allah buyurur ki, وَلَا تَجَسَّسُوا Allah buyurur ki, cəssulluq etməyin. Cəssulluq olmaz etməyin. Gizincə onun sözün buna, bunun sözün ona əyğ altı qazırsan. Müsəlman qardaşının, tövhid əhlinin əyğının altını qazırsan. Allahdan utan, öz eyiblərinə bax, dilini qoru, Allaha yaxınlaş, salih əməllər et, özünlə məşğul ol, müsəlmanların eyibini açma. Sən bilmirsən ki, hansısa bir müsəlmanın eyibini açsan, Allah da sənin eyibini açacaq, evinin içində olsan belə, bilmirsən bunu. Vallahi billahi açacaq. Cezi tezi var. Hədisdə gəlib, hətta Allah Azza və Cəllə buyurub ki, və izzəti və cələlidir. İzzətmə və cəlalıma and olsun ki, lənsuranna ba'dəhin. Ona deyir, mütləq qələbə verəcək. Əgər sənə zülm olunubsa, vallahi billahi Allah Azza və Cəllə and içib ki, sənə qələbə verəcək. Əgər kimsə sənin eyibini açarsa, sənin hörmətini salarsa, eyibini axtararsa, eyibsiz insan var. Elə bir insan yoxdur ki, onun eyibi olmasın. Heç kim kamil deyil. Kamil yalnız peyğəmbərlərdir. Amma bizlər isə kamil deyil. Bizdə naqis sifətlər var. Biz bəzən dilimizi qoruya bilmirik. Bəzən gözümüzü qoruya bilmirik, bəzən əlimizi qoruya bilmirik. Naqis işlərimiz çoxdur həddindən artıq. Hər birimizin eybi var.
Kimdirsə ki, mənim heybim yoxdur, yalancıdır. Bir çox kəzdər. Hiləgərdir. Bizi aldadır. Hər bir kəsin heybi var. Allahi billahi. Sən istəyərsən, sənin heybin müsəlmanlar içində asılsın. Əlbəttə istəməzsin. Bəs nə üçün müsəlman qardaşının heybinin asılmasını istəyirsən? Peyğəmbər sallallahu aleyhi və sələm hədisində eşitməmsən. Özünə istədiyini qardaşına istəmədikcə iman gətirmiş olmazsan, deyir Peyğəmbər sallallahu aleyhi və sələm. Özü istədiyini qardaşına da istəməlisən. Xain olma, xəbis qəbli olma, təmiz qəbli ol, səlim qəbli ol, hiləgər olma, müsəlmanların cəsusluğunu etmə, müsəlmanlara həsəd aparma. Allah Rasulü sallallahu aleyhi və sələm buyurub ki, وَلَا تَحَاسَدُوا Bir-birinizi həsəd etmək. Həsəd etmək olmaz. Allahu akbar. Peyğəmbər sallallahu aleyhi və sələm qadağan edib həsəd etmək. Hər tüm müsəlmanlara həsəd edirsən. Tövhid əhlinə, iman əhlinə, təqva əhlinə, meçiddə 5 vaxt namaz qılanlara nə üçün həsəd edirsən? Peyğəmbər sallallahu aleyhi və sələm həsəddən bizi saxındırıb, çəkindirib. Buyurub ki, nə badə həsəd edəsiniz. Və həsəd qardaşlar, imanı yiyir. Qəlbdə olan imanı yiyib dağıdır. Həsəd etmə. Vallahi, billahi, tallahi. Əgər qəlbindən sən həsədi götürsən, qəlbindən kini götürsən, qəlbindən daim təqva yerləşdirsən, ixlas yerləşdirsən, gözəl niyyət yerləşdirsən, Allah Azza və Cəllə sənə imanın şirinliyini də artıracaq. Allah Azza və Cəllə həm bu dünyada, həm ahirətdə səni xoşbaxt edəcək. Ölüm ayağında səni sabit sözlə sabit edəcək. Qəbr azabında səni qoruyacaq. Sən elə bilirsən, qəbr azabı asandır. Vallahi billahi, qəbr azabı ən böyük fitnələrdən biridir. Qəbr azabından bütün peyğəmbərlər Allaha sığınır. Bütün peyğəmbərlər. Və sən bil ki, öləcəksən, Allahın huzuruna qaytarılacaqsan. Müsəlmanlar da işin olmasın. Bədbaxt olarsın. Və müsəlmanlara nifrət edənlər də var. Peyğəmbər sallallahu aleyhi və sələm buyurub ki, Lə təbəğadu, bir-birinizə nifrət etmək. Adam da heç müsəlman qardaşına nifrət edir. İman əhlinə nifrət edir. Kafirlərə nifrət edəmirsən. Peyğəmbər sallallahu aleyhi və sələm sahabələrinə sözlə nifrət edəmirsən. Peyğəmbər sallallahu aleyhi və sələm şərəfinə söz deyənlərə nifrət edəmirsən. Gecə gündüz şirk edib, küfür edənlərə nifrət edəmirsən. Tövhid əhlinə nifrət edirsən. Bu hansı mənhəcdir? Bu kimin mənhəcidir? Bu mənhəci hardan çıxardımsınız? Öz adına da mənhəc qoymuşsunuz, üslub qoymuşsunuz. Bu kimin üslubudur? Bu Məhəmməd sallallahu aleyhi və sələmin üslubu deyil. Məhəmməd sallallahu aleyhi və sələmə iman gətirənlər möminlərə qarşı rəhmətli, kafirlərə qarşı sərt olublar. Qardaş olublar onlar. Onlar bir-birini tutublar. Bir-birlərin eybini gizlədiblər. Bir-birlərini bağışlayıblar. Bir-birinə kim bəsləməyiblər? Bir-birlərinə dünya mallarını hədiyə ediblər. Və bir haqqı qeyd etdiyimiz Xabbab radiyallahu anh ölüm yatağında ağlayır. Ağlayır, deyirlər, ey Xabbab, nə üçün ağlayırsan? Xabbab radiyallahu deyir ki, məndən öncəkilər dünya ləzzətlərini dadmayıb bu dünyadan köçdülər. Dünya onlara gəlmədi. Dünya ləzzətlərini dada bilmədi. Amma isə mən dünya ləzzətlərini daddım. Hətta Xabbab radiyallahu anhunu vallahi billahi o qədər varlanır ki, evində qazandığı pulları yerləşdirir və bütün möhtac əhli, ehtiyacı olanlar Xabbabın evindən gedib pul götürülmüşdür, xərcləyirmişdir. Pulun açıq qoyub, vallahi billahi. Pulun yerin hər kəs bilirmiş, möhtac olan şəxslər bilirmiş. Qazanırmış, qoyulmuş ora, kimin ehtiyacı var imiş, gedirmiş oradan götürülmüş. Yəni, indikilər kimi hiləgərcəsində ondan pul, bundan pul yox. O vaxtlar da təqva əhli olub, iman əhli olub, bəs qədər götürüblər. Öz qardaşlarını düşünüblər. Getdim mən 10 min varsa hamısı mən götürüm, yox. Ehtiyac duyduğu qədər, ehtiyac nə qədərdir o qədər götürülmüşdür. Yəni, o cündə Xabbab radiyallahu anh, görün müsəlmanlara qarşı nə qədər açıq qəbul olub. Malın açıq qoyub, gəlin götürün. Biz onu edərik. Yəni, açıq qəbul. Xainlıq eləyərik biz. Xainlıq eləyərik. Xain olduğumuza da görə bəzən Allah Azza və Cəllə bizi zəll eləyir. Xain olduğumuza görə, xəbis olduğumuza görə, müsəlmanlara xeyir istəmədiyimizə görə, qardaşlarımıza yaxşılıq istəmədiyimizə görə,
Nə üçün o qardaş filan yerdə olmalıdır? O qardaş filan işinə məşğul olmalıdır? Nə üçün? Niyə axı? Mən varam. Sən kimsən? O da Allahın quludur, sən də Allahın qulusan. Lə həvlə və lə qüvvətə illə billah. Belə hallar görür adam, dəhşətə gəlir ki, bu insan necə iman gətirir? Başlayırlar pis-pis ləqəblərlə insanları çağırmağa. Allah Azza və Celle Quran-ı Kerimdə buyurur ki: "Vələ tənəbəzu bir-birini, vələ tənəbəzu bil-əlqab, bir-birinizi pis ləqəblərə çağırmayın." Başlayır müsəlmanları pis ləqəblərlə çağırmağa. Müsəlmanın xoşuna gəlməyən adlarla çağırmağa. Və bunu hamınız görmüsünüz. Müsəlmanı pis ləqəblərlə çağırmaq olmaz. Zülmdür müsəlmanı pis ləqəblərlə çağırmaq. Zülmdür müsəlmanın xoşuna gəlməyən adla ona səslənmək. Allah Azza və Celle qadağan edir. Rəhimlərin ən rəhimlisi, günahları bağışlayan, günahları bağışlamağı sevən aləmlərin Rəbbi Allah Azza və Celle qadağan edir. Allah Azza və Celle görün bizi necə qoruyur. Görün o bizi necə qoruyur. Biz öz nəfsimizə zülm edənlərik. Bizlər gecə və gündüz Allahın hədlərini aşırıq. Necə ki, bu səhsdə gəlir. Allah Azza və Celle buyurub ki, ey qullarım, sizlər gecə və gündüz günah edirsiniz. Gecə və gündüz günah edirsiniz. Və mən bağışlayıram. Bizim üzərimizdə ən böyük haqq kimin haqqıdır? Allahın haqqıdır. Və bizlər də gecə və gündüz Allahın haqqına giririk. Buna baxmayaraq Allah bizi bağışlayır. Allah keçir günahlarımızı. Allah Azza və Celle o günahları gizlədir bizim üçün. Sən isə məxluq, heç mənim üzərində heç bir haqqın yoxdur. Nə mənim ehtiyacımı qarşılayırsan, nə mənim mühafizəkarımsan, heç nəyim deyilsən mənim, heç nəyim deyilsən. Amma neynirsən, mənim günahlarımı axtarırsan, eyblərimi axtarırsan, nöqsanlarımı axtarırsan, səhvlərimi axtarırsan, xətalarımı axtarırsan. Mənim Rəbbim məni bağışlayır da, Allah deyir, mən bağışlayıram qulumu. Bu Qudüs hədisdə hər biriniz bilirsiniz, ey qullarım, gecə və gündüz günah edirsiniz, gecə və gündüz xata edirsiniz, mən isə sizi bağışlayıram. Allah bağışladığı halda sən niyə bağışlamırsan? Sən niyə üstündən keçmirsən? Bağışlamır. Sərt qəbilidir. Sərt qəbili. Adını da qoyub müsəlmanların qeyrətini çəkir. Müsəlmanları pis ləqəblərlə çağırır. Kitay adları ilə çağırır. Hindisk adlarla çağırır müsəlmanları. Lə həvlə və lə qüvvətə illə billah. O qədər hind kinolarına baxıb ki, hindisk adlarla çağırır. Vallahi billahi. Adam dəhşətə gəlir. Müsəlmanlara hindisk adlarla çağırır, adlar qoyur, ləqəblər qoyur. Nə bilim, baxırsan, insan təqva əhli, iman əhli necə bu adlarla müsəlman qardaşına müraciət edə bilər? Sən Allah istədiyi kimi müraciət edə bilərsən. İnsanın adları var, hər birimiz bilirik. Ya insan kafirdir, ya müsəlmandır, ya fasiqdir, ya asidir, ya zalimdir. Bu adlar var da, ya zənidir, zinakardır, bu da sübut olmandan sonra. Allah Azza və Celle adları qoyub. Hər bir şeydə ad qoyub Allah Azza və Celle. Sən özündən ad çıxartma. Bidətçidir, bidətçi adı var. Hər bir şeyin şəriətdə adı var. Sən ad qoyma. Əgər bir insan hansısa bir əməl edərsə, o sübut olunarsa, ona nəsiyyət olunarsa, tərk olunmazsa, o adları qoya bilərsən. Amma şəriətin buyurduğu adlar, Allah Azza və Celle'nin buyurduğu adlar, Muhammed sallallahu aleyhi və sələm qeyd etdiyi adları qoya bilərsən. Başqa adları qoya bilməzsən. Və sən Allahın kitabını oxumursan. 100% sən Allahın kitabını oxumursan. Bəlkə də 3-4 aydır, 5 aydır Allahın kitabını oxumursan. Bəlkə də 1 il, 2 il. Bəlkə də uşaq vaxtı oxumursan. Allah bilir. Oxusan bu ayətə rast gələrsən ki, Allah Azza və Celle buyurub ki, وَلَا تَنَابَزُ بِالْأَلْقَابِ Bir-birinizi pis ləqəblərə çağırmayın. Olmaz. Ya kafir də olsa, pis ləqəblərə çağırmaq olmaz. لَا حَوْلَ وَلَا قُوَّةَ إِلَّا بِاللَّهِ Hətta vallahi billahi Fudeyl rahmehullah buyurub ki la yahilu laka an tu'zi kalban aw khinzir. Fudeyl deyib ki, radiyallahu anh rahmehullah deyir ki, hətta haqsız yerə itə və donuza əziyyət vermək olmaz. İtə və donuza deyir, itə və donuza haqsız yerə deyir, əziyyət vermək olmaz. Necə deyir? Əkramul məxluqa məxluqların ən şərəfliləri olan insanlara əziyyət verirsən. Allah Azza və Celle itə və kəlb, it və donuza əziyyət verməyə haqsız yerə qadağan eləyibsə, iman gətirənləri necə bəs? Lə həvlə və lə quvvətə illə billah.
Bizim şəriətimizdə itə belə əziyyət yoxdur. İtə əziyyət vermək olmaz. Sən müsəlmanlara əziyyət verirsən. Donuza əziyyət vermək olmaz. Sən müsəlmanlara əziyyət verirsən. Allahdan qorx, müsəlmanları pis ləqəblərlə çağırma. Allah Resulü sallallahu aleyhi ve sellem buyurub ki, Əl-muslimu əxul-muslim. Müsəlman müsəlmanın qardaşıdır. Lə yazlimuhu. Ona zülüm etməz. Və lə yaxdiluhu. Onu köməksiz qoymaz. Ona yardım edər. Və lə yaxqiruhu. Onu alçatmaz. Bu hədisləri oxumamışsan. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə özü nisbət eləmişsən. Allah Resulü sallallahu aleyhi ve sellem Müsəlman müsəlmana zülüm etməz buyurur. Müsəlman müsəlmanı köməksiz qoymaz. Müsəlman müsəlmanı alçatmaz. Hörmətini aşağı etməz. Allah Resulü sallallahu aleyhi ve sellem başqa bir hədisdə buyurub ki, Kulli muslimin alə muslimin haramun dəmuhu və irduhu və məluhu. Allah Resulü sallallahu aleyhi ve sellem buyurub ki, Müsəlmanın müsəlmana qanı, şərəfi və malı haramdır. Qanın haramdır sənə. Şərəfim haramdır sənə. Malım haramdır sənə. Allah Azza ve Celle qadağan edib. Peyğəmbər sallallahu aleyhi ve sellem qadağan edib. Sən gecə və gündüz müsəlmanların şərəfi ilə maraqlanırsan. Malı ilə, mülkü ilə maraqlanırsan. Hansı evdə yaşayır, hansı maşını sürür, nə bilim, nə qədər maaş alır. Maraqlanırsan ancaq. İşin gözün bir müsəlmanı, hansı müsəlman, hansı, harada evi var, hamısını bilirsin. Maşının nümrəsini bilə bilirsən. Ola quvvət elə bilir. Adam dəhşətə gəlir. Vallahi. O qoca qarılar, baxırsan ki, bəzən bunlardan yaxşı heç. Qoca qarılar belə şey danışmır. O qeybətkar qoca qarılar olur küçələrdə, məhəllələrdə. Otururlar. Heç onlar belə şeylər danışmır. Onlar yəni, məsələn, filan kəs buradan keçdi, o ora keçdi, bu bura getdi, filan belə oynadı, filan belə şeylədi. Belə şeylər danışırlar. Yəni, onlardan da pissən sən, o qoca qarılardan. Ola quvvət elə bilər. Allahdan qorx, mən o qoca qarılardan da pisdir sənin halın. Allahdan qorx ki. Və həvələ və qüvvət elə bilər. Peyğəmbər sallallahu aleyhi və sələm hətta bir hədisdə buyurub ki, mən deyir, ədəl müsliminə fi turuqihim vacəbət aleyhi lənət. Allah Resulü sallallahu aleyhi və sələm buyurur ki, kim müsəlmanları yolda əziyyət verərsə, onlara lənət vacib olar. Müsəlmanların yoluna əziyyət verərsə, onlara lənət vacib olar. Yəni, necə yəni, müsəlmanlara yollarında əziyyət vermək? Yəni, oturursan küçə yolda, yolun kənarında, ona baxırsan, buna baxırsan, gələnə baxırsan, gedənə baxırsan və yaxud yola nəsə tökürsən, çirkləndirirsən. Allah sallallahu aleyhi və sələm buyurub ki, müsəlmanların yollarını çirkləndirənlərə lənət vacib olar. Hətta sən əyğun altın çirkləndirməyə təzəvvür edirsən, oturduğun yeri çirkləndirməyə lənət var. Əyğun altın çirkləndirməyə lənət var. Sən gedərkən, sən arxadan, önündən baxıb pis niyyətlə baxana lənət var. İndi görəndə sənin şərəfin haqqında danışmaq nədir də? Sənin oturduğun yer, keçdiyin yerə, Subhanallah, Allah Azza və Celle sənin oturduğun, yəni sənin keçdiyin yeri qoruyur. Yolu qoruyur sənin. Olmaz, müsəlmanlara əziyyət verir. Hətta yoluna belə, yol getdiyin yolda belə. Sən isə nə yol, sən bilirsən haradasan, hələ yer çıxmısan. Xəbərin yoxdur. Hətta hər biriniz bilirsiniz. Peyğəmbər sallallahu aleyhi və sələmə bir qadın xatırladılır. Deyilə, ya Rasulallah, bir qadın var. Gecə namazları qılır. Tusallilleyl və təsumunnaha. Gecə namazları qılır və gündüz orucuları tutur. Və lakin dili ilə qonşusuna əziyyət verir. Dili ilə qonşusuna əziyyət verir. Allah Rasulü sallallahu aleyhi və sələm buyurur ki, Lə xeyrə fihə Hiyyəfinlar. Onda xeyr yoxdur. O cəhənnəmə. Gecə namazı qılıb gündüz orucları tutan və müsəlmanlara əziyyət verənlərə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, cəhənnəm əhlidir. Gecə namazı qılır. Qalxır gecə namaza gündüz orucları tutur. Amma dili ilə əziyyət verir müsəlmanlar. Allah Rasulü sallallahu aleyhi və sələm buyurur ki, o cəhənnəm əhlidir. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Əl-Muslimu Mən səlim əl-muslimunə min lisənihi və yədihi. Müsəlman o şəxsdir ki, onun dilindən və əlindən müsəlmanlar salamat qalsın.
Yəni əsl müsəlman o şəxsdir ki, sənin dilindən və əlindən digər müsəlmanlar salamat qalsın. Müsəlmanın sifətidir bu. Dili ilə, əli ilə heç kimə əziyyət verməyin. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən kənə yu'minu billahi vəl-yevmil axir. Mən kənə yu'minu billahi vəl-yevmil axir fələ yu'zi cərahu." Kim Allaha və axirət günə inanırsa, qonşusuna əziyyət verməsin. Qonşuya da əziyyət vermək olmaz. Yəni dilinlə əziyyət vermə qonşuya. Allah azza və cəllə qadağan edir. Həmçinin Qətadə rəhməhullah buyurub ki: "İyyakum və iyyakum və ədəl mümin." Nəbadə, nəbadə möminə əziyyət verəsiniz. Çünki möminə əziyyət verərsənsə Allah azza və cəllə sənə hər beylan edəcək. Hər birinizin bildiyi hədisdir. Allah azza və cəllə qüdsəsdə buyurur ki: "Mən ədəli valiyyən fəqad əzəntuhu bilhaq." Kim mənim dostuma düşmənçilik eləyərsə, ona hər beylan eləyərəm. Allahın dostuna düşmənçilik eləmə. O sənə hər beylan eləyəcək. Və məhv olacaqsan, yerin dibinə girəcəksən. Əziyyət vermə müsəlmanlar. Allahdan qor. O sən ona əziyyət verməklə ona zülm edirsən. Və bil ki, zülm etdiyin şəxs məzlumdur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Vattaqi da'vatal mazlum." Məzlumun duasından qorxun. "Fa innahu leysa beynaha və beynallah hicab." Məzlumun duası ilə Allah arasında heç bir hicab yoxdur. Bu başaran dərhal qəbul olunacaq. Zülm etmə. Zülm etmək də qardaş da qeyd etdiyimiz kimi müsəlmanlara əziyyət vermək çoxdur. Nə qədər dil, söyüş, təhqir, eyb açmaq, pis-pis ləqəblər çağırmaq, lağ qoymaq, həsəd etmək və s. və s. Bunlar hamısı ayaq altı qazmaq, müsəlmanlara əziyyət, ona əziyyət vermək, ona zülm etmiş olursun. O da məzlum olur. Bəyək qeyd etdiyimiz hədisdə Allah Azza və Cəllə buyurub ki: "Və izzəti və cəlali lənsurannəkə badəhin." İzzətimə, cəlalımı and olsun ki, məzlum quluma yardım edəcəyim. Məzlum quluma kömək edəcəyim. Ona görə qardaşlar, ətrafımızda müsəlman qardaşlar bu sifətdə olarsa, onlara nəsiyyət eləməliyik. Nəsiyyət eləməliyik ki, Allahdan qorxsunlar. Yəni, həyalı olsunlar. Dillərin qorusunlar. Çünki bizlər Allah Azza və Cəlləyə iman gətirmiş isə, onun kəlamlarına da iman gətirməliyik. Onun ayətlərinə də iman gətirməliyik. Amma sallallahu aleyhi və səlləmə iman gətirmiş isə, onun buyruqlarına da iman gətirməliyik. Yenə də o halda olan qardaşlarımıza Allahdan istəyir ki, Allah Azza və Cəllə onları islah eləsin. Allah Azza və Cəllə onların dilin qorusun. Allah Azza və Cəllə onların qəlbin qorusun. Qəlbindən kini, küdurəti, həsədi, faxıllığı çıxarsın. Allah Azza və Cəllə onların dilin sədid etsin, dilin doğru etsin. Allah Azza və Cəllə onları daim xeyrə müvəffəq etsin. Və bizim əlimizdən də onlara bəddua yox, ancaq səbr etməyə gəlir. Çünki Allah Azza və Cəllə buyurub ki, "Vəli Rabbikə fəsbir." Rəbbin üçün səbr et. Bizlər Allah üçün səbr edirik və müsəlman qardaşlarımızı, haqqımıza girən müsəlman qardaşlarımızı bağışlayırıq. Başqa bir ayədə Allah Azza və Cəllə buyurur ki: "Vasbir və mə sabruka illə billah." Səbr et. Sənin səbrin yalnız Allah üçündür. Və bizlər elhamdülillah, yəni belə hallarda səbr etməliyik. Daim müsəlmanlara dua etməliyik, müsəlmanlara xeyir istəməliyik. Hətta Allah Azza və Cəllə bizi bağışlasın. Çünki əgər biz bağışlayarıqsa, Allah Azza və Cəllə də bizi bağışlayar. Allah Azza və Cəllə köksümüzü genişləndirər. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmə olmayan əziyyətlər olmadı. Nə qədər əziyyətlər verdilər, Peyğəmbər sallallahu aleyhi və səlləm bağışladı. Peyğəmbər sallallahu aleyhi və səlləm daim bağışlamaq yolunu tutub. Daim insanları bağışlayıb. Əgər Allahın haqqı yox, öz haqqı olubsa, heç bir zaman intiqam almayıb. İntiqam hissi ilə yaşamayıb. Bizlər də intiqam hissi ilə yaşamamalıyıq. Allah Azza və Cəllə bizə işdə faydalanan etsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilaha illə əntə, əstəğfiruka və ətubu ilayk.